problem because if you guys throw in the ocean, it kills fish. And when you guys go shopping, don't use plastic bags. Use our Eco Baku bag. Dənizləri, heyvanların evlərini zibillir və heyvanlar taşıb onu yiyir, zəhərlənib ölür. Ona görə biz plastiki recycle eləməliyik ki, ya da çox az işlətməliyik ki, bu belə şeylər alınmasın. Heyvanlar çoxalsın, yoxsa hamısı heyvanlar ölsə nə edəcəyik?